Mal içi tutan hamısından sonra bu gün sizlere bir yerde çok möhtəşəm ve pul çıxacaq bir videoyla sizin karşınızdayım. Yani başından anladınız ki, pozqadan alacaq, 50 dənə pozqadan alacaq ve görək onun içinden ne kadar pul çıxacaq. Yani onu size hiç tövsiyə görmürəm, avudatçılık yaratacak bir şeydi. Mən size bunu göstermek için ve yani video için almışam. Mən qəti yani, belə şeylere yani, meyilli deyiləm. Bu başından yaxa bir qumardır. Ve gedək 50 dənə pozqadanımızı alaq. Yanımıza geldik. Buradan aldık. Girin içeri ve alaq. Ve poz kazanlarımız gördüğünüz gibi karşımızdadır. Ve bunları alaq gedek evde asmağa. Ve geldi. Gördüğünüz gibi burada ne kadar poz kazanlarımız var. Bir de onu demek istedim ki, bayağıları yani geçtiğim dükkanda çok sağ olsunlar. Eşe demeye çok teşekkür ederim, bildirim. Bana 20 denesim verdi. Yani bana dedi ki, sen inkişaf elə təki çok sağ olsun. Buradan ona minnettarlığımı bildirim. İnanmayanlar olacak bunu pozulmamış olduğuma göre. Ve görebilirsiniz, hamısı yani pozulmamış vəziyyətdədir. Bunu pozacaq. Görürsen bunların içindən ne kadar pul çıxacaq. Gəlin bir-bir saymağa başlayaq. Məncə bu mənim vaxtımı alacaq. Gəlin elə vaxt itirmədən başlayaq. Udan kartları bura, udan kartları isə bura qoyacağım. Axırda sizə məbləğin deyəcəm nə qədərdir. Gəlin saymağa başlayaq. Bu pozqanları pozanda ən əsas şey bu qəfiyidir. Qəfiyisiz heç vaxt olmaz. Başlayaq ya Allah. Sizə onu demək istəyirəm ki, burada uğurlu rəqəmimiz var. Onu pozaq görə nə qədərdir? Uğurlu rəqəmimiz 34-dür. Pozduq. 34. Və 3 manat qazandıq. 34 çıxdı. 3 manatımız buradadır. İkincisini pozaq. Yaxşı başladıq ama. Uğurlu rəqəmimiz 5-dir. Görək bundan nə çıxacaq? 35. 5. 2 manat da bundan qəşəng. 2. Görək burada nətədir? 6, 7. 13, 34. Və bu da uduşsuzdur. Bunu da qoyuruq bura. Hə, düz qoymuşuq. Uğurlu rəqəmimiz 34-dür. 31. 36. Görək çıxsa əgər. Xeyr, bu da uduşsuzdur. Və 95 oyun belə qədərdir. Uduşsuz olacaq. 11. Uduşu rəqəmimiz 11-dir. 11 çıxsa qazanacaq. Və 1 manat da buradan qazandıq. Qoyuq udanların tərəfinə. Ha, bu uduşsuzlardır, hə? Uğurlu rəqəm. Uğurlu rəqəmimiz 12-dir. Bəli. 12 çıxsa qazanırıq. Və təbii ki, çıxmadı. Və mən 20 min manatı qazanmadım da. Yəni 20 min manat qazanmaq olar. 33. Uğurlu rəqəmimiz 33-dür. 32 çıxır, 33 çıxmır. İnsanları belə alladılar. 32 olur, deyir, hadi, bəlkə 33 çıxsa uzardım. Təzən alır, təzən alır. Avudətçilik yaranır. Uduşsuzdur bu. Amma qazanmış o. Bunun da uğurlu rəqəm 34. Nədənsə 34 çox uğurlu rəqəmdir. Lüğurlu. 34 çıxmadı. Və hal-hazırda baxsaq, yəni ziyandayıq. Çünki kartların çoxu uduşsuzdur. Və, amma azı isə uduşludur. 20. Uduşlu rəqəmimiz 20-dir. Bu da uduşsuzdur. 33. Aha. 33 çıxdı və 1 manat qazandı. Qorxuram. Adam həzanlar bəsə 10 min manat qazanmışım. Aha, hara qatıram bunu bura? Burada hələ xeylaq var. Xeylaq var. 29 uduşlu rəqəmimiz. Və 1 manat da buradan qazandıq. Uduşlu olanların arasına qoyuruq. Qorxuram birdən uduşsuzların arasına qoyuram. Sonra gelir. 19 uduşlu rəqəmimiz. 19. Uduşlu rəqəmimiz 19. Təbii ki, yenə də çıxmadı. 35-dir uğurlu rəqəmimiz. 35. 31. 35. Və buradan da 1 manat qazandıq. Yəni, bu o anlama gəlir ki, biz nə aldıq, nə də udduq. Yəni, 1 manat bunun öz qiymətidir. 26. Uduşlu rəqəmimiz 26-dır. Bəli, pozuruq əziz dostlar. 25 çıxmadı. 36 uduşlu rəqəmimizdir. 4, 36. 36
və 1 manat qazandı. Amma belələr də pozumda. Bəs bir dənə çıxır, hə? A 36 ikinci dəfə çıxdı. Vallahi 36 2 manat qazanmışıq bununla. 2 manat qazandıq. Mən obislər pozmamış, amma 35 29 başı bunun da çıxıb. Ay 30 budur. Utduğumuz kartların arasına qoyuruq bunu. O kartlar nə azaldı? Yox, azalmıyor. Uğurlu rəqəmimiz 19-dur. 28, 19, 19, çıx, 19 və çıxmadı. Yəni, bilirsən ki, yəni, belə olacaq. Hələ ki, məncə ziyandayıq. Ziyan, ziyan, ziyan. 36, 35 çıxdı və 36 çıxmadı. Və bu da ki, insanları təzən almağa şövq eləyir, cəzb eləyir. Mən elə bilirdim ki, bundan bir dənə çıxır da, yəni çıxırsa bir dənə çıxır. Sonra mən 2 dənə 2 manat qazanmışıq. Yəni bir kartın içində 2 dəfə qazanmışıq. Uduşu rəqəmimiz 26-dır. Yəni 34, 26, 25, 35 və qazanmadıq da, yəni nə gözləyiriz, qazanmaq elə biz. 34 deyən uduşu rəqəmimiz. 34 və 34 çıxdı, 1 manat qazandıq. 32, yəni 1 manat buradadır. Qoyuruq bunların arasına. Uğurlu rəqəmimiz 20-dir bu səfər. Qəşi. 20 çıxdı və 20 1 manat qazandıq. 21 yox da, yəni 20 çıxdı və 1 manat qazandıq. 1 manat qoyuruq uduşların arasına. Görək. 25 uğurlu rəqəm. Ay, dırnağım buranı pozdu ya. Pozmaq olmaz, yerim pozur. 25, şurək. 25. 25 çıxdı və biz yenə bir 1 manat qazandıq. Atırıq bura bunu. Yəni uduşsuzlar bunlardır yəni. 31 uğurlu rəqəmimizdir. 31. Çıx, 31 çıxmadı. 31 də çıxmadı. 9 uğurlu rəqəmimiz 9-dur. Və 9 çıxdı, 1 manat qazandıq. 1-cə manat qazandıq. 1-cə manat qazandıq. Atacaqdım ki, çəkib ora. 23 uğurlu rəqəmimizdir. Görək pozaq və 20-si çıxarmağa çalışaq. 29 və 21. Yəni, təəssüflər olsun ki, yenə də olmadı. 23 olmadı. Atdıq ora. 35. 35 çıxdı. Qəşəyə 1 manat qazanmış. Və ikinci bir 35 çıxdı. Oradan da 1 manat qazandıq. Və bu kağızdan 2 manat uduşumuz var. Mənim fikrimcə, bax sizə bir rəqəm deyim. Məncə, ümumiyyətlə, mən 15 manat qazanacağım mən bu kartlardan. Görək də. 29 çıxdı. Və yaxudan 29-29 çıxır. İndi uduşlar qəmimiz 29 qəri. 29-u çıxacaq. Məncə anlamadınız nə demək istədiyimi. Amma neyse. Və 31-28 çıxdı və 29 çıxmadı. Kartlarımız 2, 4 və 6 dən kartımız qalıb. Ay, sonuza birindən çıxdı da, nə olar? 22 hal-hazırda uğurlu rəqəmimizdir. 22, pozaq 25, 34, 21 və bu da uduşsuzdur və kartlarım qutardı. Bunlar gördüyünüz kimi, baxın bunlar. Bunlar hamısı, yəni uduşsuz kartlarımızdır. Bu qədər şey uduşsuzdur. Gözümdən qaçanları axtarıram, görüm gözümdən qaçan var yoxsa yoxdur. Baxın, 25 burada var və uduşsuzdan arası tatmışam çaşıb. Və uduşsuz kartlarımız bunlardır. Bunları tullayırıq. Yəni, təbii ki, evə tullamayacağım, bura qoyacağım. Və yəni, uduşlu kartlarımızı sayaq.
uduşlu kartlarımız görə nə qədərdir. Və saymağa başlayırıq. 1, 2, 4, 5, 6, 7, 8, 9, 11, 12, 13, 14, 16. Bu da 21 manatımız. Baxın, həqiqətən birinin içindən 34-dür. 3 manat 1 çıxıb, 1 manat 1 çıxıb, 1 manat da 1 çıxıb. Yəni, birincidən 5 manat çıxıb da, yəni. 21 manat yəni, qazandıq bunlardan. Ənəsinin hədiyə verdiyini sayırıq və ənəsinin də mən aldığımı saysaq, 21 manat da buradan, yəni 9 manat ziyandayıq. Çox yaxşıdır mənim fikrimcə, amma yenə də deyirəm, bunlar qumardır. Görürüm, yəni uduşsuzlarımız həqiqətən çoxdur, amma 21 manat həqiqətən yaxşıdır, mən heç gözləməzdim. Bu gün də bizim sonuna gəldik. Kanalıma abunə olmayı, bəyənməyi unutmayın. Sağ olun, salamat qalın.